Dur da, səhər yemək hazırdı axı. Qoymadınız da yatım. Neçə dəfə demişəm, tərcih də bu zəhrim arı. Ziyanda axı. Tərcih də bilmədim də. Hər şey yaxşıdır. Bu vaxta kimi heç nə olmayıbsa, bundan sonra da olmaz. Dayı, sigaretinizdən olar. Olar. Neçə yaşın var, bala? Mənim 17. Bəs indi neçə yaşınız var? 25. Yola zarafatsız. 43. Deməli 26 ildir sigaret çəkisiz. Elə çıxın. Heç özüm də bu barədə düşünməmişdim. Vaxt nə tez çıxır. Yaxşı? Hə, yaxşı. Getməliyəm. Klinikadan çağırdılar. Ciddi bir şeydir? Yox, çox güman ki. Sizi tanımağıma şad oldum. Mən də. Sağ ol. Gəlin keçin.
Nə oldu heçim? Nə xəbər? Təəssüf ki, sizə pis xəbərim var. Necə? Biz sizdə şiş aşkarlamışıq. Çox güman ki, bu ağciyər xərçəngidir. Ağciyər xərçəngi? Özünüzü toplayın. Çünki bütün diqqətiniz müalicədə cəmlənməlidir. Mən yaşayacağım. Ya da açıq danışsaq. Nə qədər ömrüm qalıb? Siz müalicəyə ciddi yanaşmalısınız. Çünki söhbət illərdən yox, anlardan gedir. Haçansa mən də bu yaşda sigara çəkməyə başlamışdım. Sigaret çekme. İşidirsen, ahmaklar öz səhvlərlə nəticə çıxarır. Ağıllılar başqalarını. Bırak beni. Sen kimsen ki mənə nəsihət verirsen? Atam zat değilsen ki. Ahmak. Özü o 7 yaşında başlayıp çekmeye. Hələ mənə örnek olmak istiyor. İnsanlar həyatının dəyərini nə isə dəyişməyə gec olandan sonra başa düşürlər.